Prezident öncə suallarınızı cavablandırdığınız üçün minnətdarlığımızı bildiririk. Cənab Prezident, dəfələrlə Gəncə şəhərində olmuşsunuz. Şəhərdə xeyli işlər görülübdür. Bu görülən işlər barədə fikirlərinizi bilmək istəyərdik. Bu mənim Gəncəyə 18-ci səfərimdir Prezident kimi və belə çıxır ki, orta hesabla hər il Gəncəyə səfərdə oluram. Elə illər olub ki, iki dəfə olmuşam. Həm ona görə ki, Gəncə Azərbaycanın ikinci şəhəridir və bu şəhərə daim diqqət həmişə yüksək səviyyədə olub. İkincisi, ona görə ki, bir çox layihələr Gəncə şəhərində icra edilib və bu layihələrin icrası davam edir və Gəncə şəhərinin kompleks inkişaf planı həm təsdiqlənib, həm də uğurla icra edilir. Və 18 ildir ki, mən ölkə prezidentiyəm və 18 dəfə Gəncədə olmuşam. Və son illərdə Gəncənin əsas infrastruktur layihələrini biz icra etməyə çalışdıq və bu layihələrin böyük əksəriyyəti öz həllini tapdı. Elektrik enerjisi ilə təchizat tam öz həllini tapmışdır. Gəncədə 10 yarım stansiya həm tikilib yenidən, həm də əsaslı təmir edilib və onların enerji istehsalı gücü 220 meqavatdır. Şəhərin tələbatını tam ödəyir və eyni zamanda şəhərin artan tələbatını, o cümlədən sənaye potensialını da nəzərə alacaqdır. Qazlaşma layihəsi tam icra edilibdir. İçməli su layihəsi hələ ki icra edilir. Əfsuslar olsun ki, bu layihə bir qədər uzandı. Düzdür, çox geniş miqyaslı layihədir. Həm də maliyyə tutumlu layihədir. Haradasa 800 milyon manat dəyərində olan bir layihədir və bu layihənin icrası nəticəsində Gəncə şəhərinin içməli su və kanalizasiya problemləri bir dəfəlik həll olunacaq. Hazırda mənə verilən son məlumata görə bu layihənin icra səviyyəsi 42% səviyyəsindədir və əlbəttə ki, əlavə tapşırıqlar veriləcək ki, bu layihənin icrası sürətləndirilsin ki, Gəncə şəhərinin bu problemi də öz həllini tapsın. Avtomobil yollarının çəkilişi ilə bağlı indi bütün ölkədə olduğu kimi Gəncəyə gedən yollar tam müasirləşdirilib, həm Bakı-Gəncə avtomobil yolu, Gəncə-Qazax-Gürcüstan sərhədi yolunun çəkilişi başa çatıb, indi 2 zolaqdan 4 zolağa biz bu yolu genişləndiririk və eyni zamanda Gəncədən digər şəhərlərə, Göygöl, Daşkəsən şəhərlərinə gedən yollarda da əsaslı təmir işləri aparılmışdır. Bildiyiniz kimi, Gəncəyə Bakıdan dəmir yolu xətti də tam modernləşdirilib və əslində Şərq-Qərb nəqliyyat dəhlizinin bir parçasıdır və indi sürətli qatarlar da xəttə buraxılıb və bu qatarlar dünyanın aparıcı şirkəti olan İsveçrə şirkəti tərəfindən istehsal edilib və bu qatarlar həm məsafə baxımından, yəni vaxt baxımından çox əlverişlidir, həm də ki, konfortludur və hal-hazırda yüksək sürətli qatarlar Bakıdan Gəncəyə, Gəncədən Bakıya işləyir və bu, əlbəttə ki, insanların rahatlığı üçün də çox önəmli bir məsələdir. Həm avtomobil yolu ilə rahat gəlmək olur, əlbəttə ki, hava məkanı da həm qonaqlar üçün, həm Azərbaycan vətəndaşları üçün indi tam müasir səviyyə uyğundur. Gəncə Beynəlxalq Hava Limanı uzun illər bundan əvvəl mənim təşəbbüsümlə yenidən qurulmuşdur. Yəni, bu əsas infrastruktur layihələridir. Bunlar həll olunmadan şəhərin inkişafından söhbət gedə bilməzdi. Və bununla paralel olaraq, əlbəttə ki, bütün sosial infrastruktur yeniləşib. Yəni, həm səhiyyə, həm təhsil sahəsində, baxın, indi Gəncədə 245 çarpayılıq şəhər həstəxanası demək olar ki, yenidən tikilib və əlavə modul tipli həstəxana quraşdırılıb 200 çarpayılıq. Təhsillə bağlı 30-dan çox məktəb tikilib və təmir edilib və bu problemin böyük hissəsi öz həllini tapıb. Dövlət Aqrar Universitetinin 2 yataqxanası
istifadəyə verilib, mən hər ikisinin açılışında iştirak eləmişəm və tədris korpusu yenidən qurulub. Nəzərə alsaq ki, hal-hazırda ölkə iqtisadiyyatı üçün kənd təsərrüfatı xüsusi önəm daşıyır. Bu təhsil mərkəzinin müasirləşdirilməsi əlbəttə ki, çox böyük əhəmiyyətə malik idi. Eyni zamanda Gəncənin mədəni həyatı çox zəngindir. Həm Dövlət Filarmoniyasının yeni binası tikilib, dram teatr. Yəni, hər tərəfli Gəncənin inkişafı ilə bağlı işlər görülür. O cümlədən parklar, xiyabanlar, istirahət zonaları, əyləncə zonaları, bütün bunlar nəzərə alınır və görülən işlər düzgün, müəyyən edilmiş siyasətin nəticəsidir. Bir də ikinci Qarabağ müharibəsindən sonra Gəncə eyni zamanda Kəlbəcər rayonunun inkişafı ilə bağlı öz sözünü deyir və deməlidir. Çünki hal-hazırda bizim Kəlbəcərə yeganə, yəni rahat gedə biləcəyimiz yol Gəncədən, Göygölə, Göygöldən Kəlbəcərədir. Rahat deyəndə yaz mövsümündə ancaq rahat biz o yoldan istifadə edə bilərik. Çünki qış aylarında yol həm bəzi yerlərə keçilməz olur, həm də çox təhlükəli olur. Bu yol faktiki olaraq Sovet vaxtında olmayıb, bir cığır idi. Biz qısa müddət ərzində o cığırı genişləndirdik və mən özüm də keçən il o yoldan Kəlbəcərə getmişdim, Muruf aşırımından keçərək. Və hal-hazırda Muruf dağının altından böyük, yəni uzun məsafəli, haradasa 12 kilometr məsafəsi olan, təxminən 12 kilometr tunel çəkilir. Yəni Kəlbəcərin gələcək inkişafı, vətəndaşların ora qayıtması və Kəlbəcər rayonunun və eyni zamanda Laçın rayonunun təchizatı böyük dərəcədə bu bölgədən təşkil ediləcəkdir. Ona görə Gəncə və bu zona azad edilmiş torpaqların bərpası üçün və vətəndaşların rahat yaşaması üçün xüsusi əhəmiyyət daşıyır. Və hal-hazırda bizim hərbi postlarımıza, bizim sərhəd boyunca yerləşən postlara da əsas təchizat buradan gedir. Ona görə Gəncə və Gəncənin ətrafında yerləşən ərazilərin bundan sonra da ölkəmizin həyatında xüsusilə azad edilmiş torpaqların həyatında xüsusi rolu olacaqdır. Əlbəttə ki, şəhərin əhalisi artır və bu əhalinin artımına və müasir tələblərə uyğunlaşmaq üçün biz əlbəttə ki, əlavə addımlar atırıq və atacağıq. Və eyni zamanda hal-hazırda Daşkəsən rayonunda dağ mədən sənayesinin uğurla inkişafı da böyük dərəcədə Gəncədəki infrastrukturla bağlı olacaq. Çünki orada həm qızıl yataqları, həm dəmir filiz yataqları mövcuddur və bu işlərin sürətləndirilməsi üçün əlavə göstərişlər verilib. Dəmir filiz yataqlarından səmərəli istifadə etmək üçün zəncirvari bir sənaye klasteri yaradılmalıdır. Əlbəttə ki, Gəncənin də burada xüsusi rolu olacaqdır. Bir sözlə, regionların sosial-iqtisadi inkişafı dövlət proqramlarının icrası nəticəsində Gəncə şəhəri həmişə xüsusi yerə malik olubdur və bugün də belədir, sabah da belə olacaq. Cənab Prezident, bugün də bir neçə mühüm obyektin açılışını etdiniz. Bu açılışlar nəyi göstərir? Bu açılışlar barədə nələr deyə bilərsiniz? Əslində, bu açılışlar onu göstərir ki, Gəncəyə olan diqqət və şəhərin problemlərinin həlli daim diqqət mərkəzindədir. Eyni zamanda onu göstərir ki, baxmayaraq ki, bizim əsas diqqət mərkəzimiz azad edilmiş torpaqlaradır, Qarabağa və Zəngəzuradır. Eyni zamanda bütün başqa şəhər və rayonlarımız daim diqqətlə əhatə olunur. Və əgər təkcə bugünkü mənim proqramıma nəzər salsaq, görərik ki, bir çox önəmli obyektin açılışı oldu, təməl qoyma mərasimi oldu. Onların içində, əlbəttə ki, Asan Xidmət Mərkəzinin açılışını xüsusilə qeyd etmək istəyirəm.
bir neçə il bundan əvvəl Gəncədə asan xidmət mərkəzi açılmışdır. Ancaq tələbat o qədər böyükdür ki, növbələr yarandı. Əlbəttə ki, asan xidmətin xüsusiyyətlərindən biri həm şəffaflıqdır, müasir xidmətlərin göstərilməsidir, həm də rahatlıqdır. Ona görə biz xidmətin adını asan qoymuşuq. Əgər növbə yaranırsa və insanlar saatlarla növbədə dayanırsa, bu artıq asan xidmət olmadı. Ona görə mənim göstərişimlə ikinci asan xidmət mərkəzi yaradıldı. Birincidən daha böyük və bu xidmət artıq bugün rəsmən açıldı və bir neçə gündən sonra vətəndaşların üzünə öz qapılarını açacaq və beləliklə növbələr artıq aradan götürüləcək. Eyni zamanda Gəncə Dram Teatrının açılışı oldu bugün. Təəssüf edirəm ki, pandemiyaya görə teatrın truppası ilə görüşə bilmədim. Ancaq yadımdadır ki, teatrın truppasının nümayəndələri Dram Teatrının Gəncədə tikilməsi ilə bağlı mənə bir neçə il bundan əvvəl müraciət etmişdilər, mən Gəncədə olarkən. Və mən də onlara söz vermişdim ki, mən bu müraciəti nəzərə alacağım. Və çox gözəl, möhtəşəm həm memarlıq baxımından, həm bütün funksional baxımdan gözəl dram teatrı açıldı və bu onu göstərir ki, yenə də deyirəm, ölkə qarşısında bir çox problemlər var və bu problemlər təxirə salınmaz həllini gözləyir. Amma buna baxmayaraq, mədəniyyətə, şəhərin, Gəncənin mədəni həyatına töhfə verə biləcək hər bir təşəbbüs dəstəklənməlidir. Necə ki, bir neçə il bundan əvvəl Gəncə Filarmoniyası açıldı və bugün baxın, nə qədər bu filarmoniyanın açılması Gəncə şəhərinin mədəni həyatına töhfə veribdir. Eyni zamanda şəhərin ümumi görünüşünə gözəl töhfə olubdur. Çünki memarlıq baxımından çox gözəl bir binadır. Dram teatrda çox möhtəşəm binadır və orada artistlər üçün, truppa üzvləri üçün şərait yaradılıb, tamaşaçılar üçün də. Bugün eyni zamanda Gəncə İdman Sarayının tikintisi ilə tanış oldum. Bu sarayı da mənim təşəbbüsümlə inşa etməyə başlamışıq. Bu çox böyük layihədir və deyə bilərəm ki, Azərbaycanda bu boyda idman sarayı yoxdur. Hətta Bakı şəhərində, baxmayaraq ki, Bakı şəhərində bir çox idman sarayları var. Ancaq bir yerdə bütün əsas idman növlərinin deməli cəmləşməsi Bakıda yoxdur. Burada isə həm döyüş idman növləri, güləş, boks, həm məktəblər, güləş məktəbi, boks məktəbi, əl oyunları üçün xüsusi zal, basketbol, voleybol, handbol, üzgüçülük hovuzu, 50 metrlik üzgüçülük hovuzu və digər yardımçı otaqlar və zallar, otel. Yəni bu bir də demək istəyirəm ki, ölkəmizin ən böyük idman sarayıdır və bu sarayı Gəncədə inşa etmək yenə də gəncəllərə edilən bir hədiyyədir. Və onu da bildirməliyəm ki, hələ mən prezident olmadığım dövrdə Milli Olimpiya Komitəsinin prezidenti kimi Gəncədə Olimpiya Mərkəzinin yaradılması ilə bağlı təşəbbüslə çıxış etmişdim və o vaxt o idman qurğusu inşa edilib. Ancaq illər keçdikcə, əlbəttə ki, bu idman obyekti həm fiziki, həm mənəvi cəhətdən köhnəlib və orada normal məşq etmək üçün o qədər də şərait uyğun deyildi. Amma bu idman sarayı, əminəm ki, gələn ilin sonuna qədər istifadə veriləcək həm idmançılar üçün, həm şəhər sakinləri üçün çox faydalı olacaq. Çünki mən hesab edirəm ki, haqlıyam ki, hər bir insan idmanla məşğul olmalıdır. Yəni, bu obyektlərin açılması və təməlin qoyulması əlbəttə ki, şəhərə olan qayğının təzahürüdür. Və Gəncədə lokomotiv deposunun deməli, yaradılması artıq başa çatıb. Buna da çox böyük ehtiyac var. Çünki qeyd etdiyim kimi Gəncədən şərq-qərb nəqliyyat dəhlizi keçir və Bakıda bu yaxınlarda lokomotiv deposu açılmışdır. İkinci depo isə Gəncədə.
Yani bu günkü program görün ne kadar büyük bunun ehate dairesi var. Ve yine de bütün bu açılışlar ve temel koyma merasimleri gösterir ki ülkemizin her bir yerinde inkişaf etmelidir, devam etmelidir. Biz elde edilmiş naliyetlerle kifayetlenmemeliyiz. Yalnız ileriye gitmeliyiz ve bütün gücümüzü seferber edip insanlar için daha yaxşı hayat yaratmalıyız. Cənab Prezident, bugün siz aynı zamanda Vətən Müharibəsi ərzində Erməni faşist ordusu tərəfindən dağıdılmış ərazidə memorial kompleksin təməl taşını qoydunuz, təməlini qoydunuz. Bununla bağlı fikirlərinizi bilmək istəyirəm. Bilirsiniz, bax, bu dağılmış evlərin önündə olmaq, bax, bu dəhşətli mənzərəni seyr etmək hər bir azərbaycanlı üçün çox ağırdır. İkinci Qarabağ müharibəsi dövründə Gəncə dəfələrlə Ermənistan ordusu cinayətkar ordu tərəfindən bombalanıb. 13 dəfə bombalanıb, 8 dəfə bu raketlər, əfsuslar olsun ki, insanların həyatına son qoyub. 5 raket partlamayıb. Bu da öz növbəsində onu göstərir ki, Ermənistan ordusu nə vəziyyətdə idi. Ancaq bu atəş, namərd atəş nəticəsində həlak olan vətəndaşlarımız, onlar yaşamalıydı. Onların arasında uşaqlar, qadınlar, yaşlı insanlar var idi. 6 uşaq həlak oldu. Təkcə Gəncə şəhərində 26 mülki vətəndaş namərd atəş nəticəsində həlak oldu. Erməni faşizminin qurbanı oldu. Və Gəncə şəhəri həm Toçka-U, həm Skat raketləri ilə atəşə tutulurdu. Və biz bu məsələ ilə bağlı öz sözümüzü deyəndə Ermənistan tərəfi bunu inkar edirdi. İnkar edirdi. Və sonra da yalançı Ermənistan təbliğatı növbəti uydurma ortaya qoyaraq bəyan etmişdi ki, Azərbaycan özü öz şəhərlərini atəşə tutur. Görün, nə dərəcədə alçaqlıq və vicdansızlıqdır. Necə ki, vaxtı ilə ermənilər deyirdilər ki, Azərbaycanlılar özləri Xocalı soyqırımını törədiblər. Bax, bu dəfə də özləri də bu yalanın necə deyərlər, qurbanlarına çevrilib. Çünki balistik raketlərin trayektoriyası, yəni böyük dövlətlər tərəfindən izlənilir və hər kəs gördü ki, erməni ordusu Dinç şəhəri, müharibə zonasından uzaqlarda yerləşən şəhəri gecə vaxtı məqsədyönlü şəkildə yaşayış kvartalını atəşə tutub. Yəni bu təsadüfən açılan atəş deyil. Məqsədyönlü şəkildə yaşayış binasını vurmaq, Azərbaycan vətəndaşlarını öldürmək, Azərbaycan xalqının gözünü qorxutmaq, Azərbaycan rəhbərliyini torpaqların azad edilməsindən çəkindirmək məqsədi daşıyırdı. Amma eyni zamanda bu hərbi cinayətdir və hərbi cinayət kimi dünya tərəfindən tanınmalıdır. Azərbaycan ordusu müharibə dövründə belə cinayətlərə əl atmayıb. Biz ləyaqətlə müharibəni aparmışıq. Biz döyüş meydanında düşmənə cavab vermişik. Və Gəncə və digər şəhərlər, Mingəçevir, Bərdə, Tərtər, Göranboy, Ağdam rayonu, Füzuli rayonu, Naftalan bombalananda mən deyirdim ki, biz döyüş meydanında qisasımızı alacaq. Biz ermənilərdən fərqli olaraq heç vaxt hərbi cinayətə əl atmarıq. Və bu bir də xalqımızın böyüklüyünü göstərir, siyasətimizin düzgünlüyünü göstərir. Ermənistan isə döyüş meydanında məğlub olaraq, 10 min fərari verərək, tamamilə biabır olaraq, bax görün, hansı çirkin əməllərə əl atır və bizi dayandırmaq istəyir. Amma Azərbaycan xalqı, hətta bu dağıntılar altından çıxan insanlar, qanın içində olan insanlar, öz yaxınlarını itirmiş insanlar da deyirlər ki, ancaq biz qabağa getməliyik. Bizi heç kim və heç nə dayandıra bilməzdi və biz bu
günahsız insanların, şəhidlərimizin qisasını döyüş meydanında aldıq, Ermənistanı diz çöktürdük, məğlub etdik, erməni faşizmini məğlub etdik və ədaləti bərpa etdik. Bugün burada təməl qoyduğum memorial kompleksi böyük ərazini əhatə edəcək. Haradasa 4 hektarda bu memorial kompleksi yaradılacaq. Bu dağılmış binalar olduğu kimi qalacaq. Yəni bu yaddaş silinməməlidir. Bu erməni vəhşiliyini unutmamalıyıq. Müharibə başa çatıb. Bəli, biz deyirik ki, sülh olmalıdır. Ancaq heç vaxt erməni vəhşiliyini, erməni faşizmini unutmamalıyıq. Xocalı qurbanlarını unutmamalıyıq. Gəncə qurbanlarını, digər şəhərlərimizin qurbanlarını heç vaxt unutmamalıyıq və unutmayacaq. Və onların müqəddəs ruhu qarşısında baş əyərək bir də deyirik ki, onların qanı yerdə qalmadı. Onların yaxınları üçün bəlkə də bu təsəlli ola bilər və eyni zamanda deyirik ki, biz müzəffər xalqıq, biz qalib dövlətik, erməni faşizmini məqlub etdik və elə etməliyik ki, erməni faşizmi heç vaxt bundan sonra baş qaldırmaz. Cənab Prezident, bildiyimiz kimi bu günlərdə Rusiyada erməni faşist Qaregin Nijdə haqqında filmin yayımı dayandırıldı, aradan qaldırıldı. Bu məsələni Azərbaycan dövlətinin apardığı uğurlu xarici siyasətin nəticəsi kimi dəyərləndirmək olarmı? Bu barədə nə fikirləndirilmişdir? Mən hesab edirəm ki, ilk növbədə Rusiya ictimaiyyəti bundan xəbərdar oldu və Rusiya ictimaiyyətinin təkidi nəticəsində bu biabırçı aksiya baş tutmadı. Ancaq o da həqiqətdir ki, ilk dəfə olaraq bu məsələni siyasi müstəviyə gətirən mən olmuşam. Mən əvvəlki illərdə də dəfələrlə erməni faşistləri haqqında öz çıxışlarımda məsələ qaldırmışdım və beynəlxalq təşkilatlar qarşısında məsələlər qaldırmışdım. Ölkələr qarşısında məsələ qaldırmışdım ki, faşistlərin qəhrəmanlaşdırılmasına imkan vermək olmaz. Və Cəllad Nijdə ilə bağlı mən MDB zirvə görüşünün birində öz çıxışımda məsələni qaldırdım və dedim ki, Nijdəyə Ermənistanın paytaxtında, İrəvanda qoyulan abidə faşizmin təbliğatıdır. Buna son qoyulmalıdır. Bu adam faşist olub, bu adam cəllad olub, bu adam günahsız azərbaycanların və ondan sonra ikinci dünya müharibəsi zamanı Sovet ordusunun əskərlərini, zabitlərini qətlə yetirib. Bu Nijdə faşistdir və bunu hər kəs bilməlidir. Ancaq Ermənistanda onun qəhrəmanlaşdırılması gedir. Və əgər bu təkcə əvvəlki faşist hakimiyyətlə bağlı olsaydı, dərd yarı. Ancaq əfsuslar olsun ki, indiki Ermənistan hakimiyyəti faşistləri təbliğ edir, onları müdafiə edir. Və Moskvada ermənilərin diaspor təşkilatı xətti ilə bu dözülməz aksiyanın keçirilməsi heç bir çərçivəyə sığmır. Çünki Rusiya özü faşizmin qəhrəmanlaşdırılmasına qarşı gedə mübarizədə ön sıralardadır. Azərbaycan kimi və bu məsələ ilə bağlı Rusiya tərəfi ilə dəfələrlə fikir mübadiləsi olub. Prezidentlər səviyyəsində, digər vəzifəli şəxslər səviyyəsində, ictimai təşkilatlar səviyyəsində biz həmfikirik. Faşizmin baş qaldırılmasına yol vermək olmaz. İkinci dünya müharibəsinin tarixi ilə bağlı təhrif etmə cəhdlərinə son qoyulmalıdır. Bu siyasət dünyanı uçuruma aparacaq. Faşizmi qəhrəmanlaşdırmaq olmaz. Amma bir tərəfdən Ermənistan rəsmən bu fikirlərə qoşulsa da, faktiki olaraq Nijdə kimi faşistin qəhrəmanlaşdırılması ilə bağlı konkret addımlar atır. Bugünə qədər Ermənistanda, İrəvanda faşist Nijdənin adını daşıyan küçələr, meydanlar, metro stansiyası, böyük abidə, 6 metrəlik abidə qoyulub ona və bu abidə bugünə qədər sökülmür. Yəni, bu nəyi göstərir? Onu göstərir ki, erməni faşizmi yaşayır. Bəli,
İkinci Qarabağ müharibəsində, vətən müharibəsində biz erməni faşizmini məğlub etmişik və erməni faşistlər indi deyə bilərəm ki, əvvəlki illərdəki qədər fəal deyil. Ancaq biz görürük ki, bu baş qaldırır. Ermənistanda baş qaldırır. Ermənistanın keçmiş faşist rəhbərləri, uşaq qatilləri, Sarkisyan, Kaçeryan baş qaldırırlar. Və yenə də meydan sulamağa çalışırlar. Biz onları məqlub eləmişik. Onlar bizim qabağımızda diz çöküblər. Onlar Ferrari kimi tarixdə qalacaqlar. O cümlədən erməni xalqının tarixində Serjik, Sarkisyan və Robert Kaçeryan Ferrari-lər kimi qalacaqlar. Çünki Azərbaycan ordusu Şuşaya yaxınlaşdıqca onlar Xankəndidən qorxaqcasına doğuşan kimi qaçmışlar. Amma indi Ermənistanda baş qaldırırlar. Rusiyada baş qaldırırlar. Və Rusiyanın paytaxtında erməni diaspor təşkilatı xətti ilə belə biabırçı aksiyanın təşkili, bax, dediyim sözlərin sübutudur. Biz erməni faşizmini məqlub etdik, ancaq o məhv edilməyib. Və biz bundan sonra da çalışacağıq ki, erməni faşizminin bütün təzahürlərini yer üzündən götürək, silək və buna gücümüz çatır. Ancaq gərək digər ölkələr də, beynəlxalq ictimaiyyət də burada həmrəy olsun. Bax, erməni faşizminin 21-ci əsrdə törətdikləri, bax, bu dağıntılar hamı üçün gərək bir nümunə olsun ki, faşizmin yaxşısı pisi yoxdur. Erməni havadarları, Ermənistanın arxasında dayanan dairələr də bunu bilməlidirlər, dərk etməlidirlər və bizim tarixi missiyamızı qiymətləndirməlidirlər. Biz hansı bəlanı məhv etdik? Biz təkcə öz torpağımızı azad etməliyik. Biz regionu, Cənubi Qafqazı bu vəhşi, xislətli qüvvələrdən təmizlədik. Və yenə də deyirəm, indi onlar artıq boynu bükük şəkildə yaşayırlar. Ancaq heç kim garanti verə bilməz ki, yenə də baş qaldırmasınlar. Biz heç vaxt imkan verə bilmərik ki, erməni faşizmi baş qaldırsın bizim bölgədə. Heç vaxt imkan verə bilmərik ki, Ermənistan yenə də Azərbaycan üçün potensial təhdidə çevrilsin. Əgər bunu görsək, yerində də onu məhv edəcək. Bunu hər kəs bilməli. Cənab Prezident, Azərtacın suallarını ətrafa cavablandırdığınız üçün təşəkkür edirik. Sağ olun.